Bezli gedək qapılarda durmaqdan. Bizi aldadın. Onlar orada gücü satmır. Gedirik icra hakimi qəbul eləmir. Qayıdırıq gəlirik ora. Qayıdırıq gəlirik bura. Bir gedin gəlirəm, gəlirik yoxdur. Çöldə barda olmalıdır. Harası bir dərədə qalır. Aşağı çıxır. Gördük. Kanalımıza müraciət edən Nəsimi rayon sakinləri rayon icra hakimiyyətindən narazıdır. Bildirirlər ki, icra nümayəndəsi onlara evlərinin yerində 2 il müddətinə bina tikiləcəyi və o binadan ev veriləcəyi, mənzillər hazır olana qədərsə qaldıqları evin kirayə pulunu verəcəkləri deyilsə də 4 ildir nə binanın tikintisi tamamlanır, nə də kirayə qaldıqları evin pulu verilir. Vətəndaşlar icra başçısı ilə görüşmək istəsələr də səyləri nəticəsiz qalır. 2017-ci ildə bizim həyətimizdə icra nümayəndələri gəlib və Elə bu yerdə. Bizə deyib ki, bizim binamız qəzalı vəziyyətdədir. Onun əvəzinə bizə deməli bina sökülməlidir, əvəzinə bizə təzə binada ev verilməlidir. Təəssüflər olsun ki, bu 4-cü ildir. Tikinti getmir. Vantajil tərəfdən tikinti dayandırılıb. Bir neçə dəfə də getmişik müraciətə icra hakimiyyətindən bizə cavab vermir. Getmişik şikayətə prezident aparatına, prezident aparat administrasiyasına bunlar saymırlar, tabi etmirlər. Amma prezidentin adı ilə hamısını dağıdıb töküblər, tikinti də getmir. Tikintini də veriblər elə insana ki, bir mənzili 5 adama satıb, türmədə neçə il oturub. Məsələ bu bina qalıb və bu binanı tikiblər və yarımçıq qalıb. Bəli. Bu məsələ onda deyil. Bu bina burada ola-ola burada tikinti gedir. Dünyaca siz görürsünüz ki, burada tikinti. Bunları çıxarın, niyə çıxarmayın? Amma indi 8 insanları. Məhkəmə qərar çıxardı ki, pulumu verməlidirlər. Onlar da vermirlər. Nə qədər? İndi apellyasiya verirlər. Kim? Məhkəmə nə qədər pul verir? Nə orada məndə müqavilədə nə qədər var, onu verməsiniz istəyirəm. Mən artıq pul istəmirəm. Əlbəttə orada qiymətləndirmə var. Siz indi bu binadan imtina edirsiniz, belə. Yox, imtina deyəndə məni uca neçə il keçib? 4-cü ildir. Ya tiksin, bu da deyir, cəmaat da deyəndir. Ya evimizi tiksin dersin, ya da vermə pulunuzu versin, ya da ev alalım. Yox, biz evimizi istəyirik. Biz pul istəmirik. Biz evimizi istəyirik. Bizə ev lazım. Bizə evimizi tiksin, versin, bizə pul lazım deyil. Biz öz yerimizdə yaşamaq istəyirik. Pərvin xanım. Pulu nə inirik? Ha, Pərvin xanım. Gəlin qabağa bir kəlmə söz deyin, də həmişə çəkiliş olmur ki. Əllərini... Amma savadlı, ziyalı xanımlarınız, gəlin bir kəlmə söz deyin. Мы здесь стоим. Это же очень опасно. А, будем. Siz nədən şikayətsiniz? Nə evimizi istəyirik. Mən təkrar edirəm 100 dəfə. Evimizi istəyirik. Biz öz evimizi istəyirik. İstəyirik köçək öz evimizə. Tikinti binamıza. Bildirdiniz ki, davam eləsin. Tikinti qutarsın, bizə evimizi versinlər. Bildirdiniz ki, 3 dənə ailə yaşayır. Onlar harda yaşayır hal-hazırda? Onlar da xalq arasında orada. İkinci mərtəbə. Bezli gedək qapılarda durmaqdan. Bizi aldadın. Onlar orada gücü satmır. Gedirik icra hakimi qəbul eləmir. Qayıdırıq gəlirik ora. Qayıdırıq gəlirik bura. Bir gedin gəlirəm, gəlirik yoxdur. Çöldə barda olmalıdır. Harası bir dərədə qalır. Aşağı çıxır. Gördük.